1993-cü ildə baş verən Gəncə hadisələri yarıtmaz siyasətin və idarəçilikdə meydana gələn dərəbəyliyin pərakəndə idarə etmənin göstəricisi idi. Sözü gedən dövrdə hakim komandada olan rəhbər şəxslərin hakimiyyəti şəxsi məqsədləri üçün istifadə etməsi 4 iyun qiyamına gətirib çıxarmışdı. Hətta həmin vaxt Azərbaycan dövlət müstəqilliyini itirməyə belə yaxın idi. Lakin məhz Ulu Öndər Heydər Əliyevin qayıdışı ölkəni təhlükənin caynağından xilas etdi. Yenicə müstəqillik qazanan Azərbaycan dövlətinin dövlət müstəqilliyini sarsıtmaq, eyni zamanda Azərbaycanın inkişaf etməyinin qarşısını almaq üçün planlanmış sui-qəsd aktları həyata keçirilirdi. Ölkə daxilində çaxnaşma və xaos yaradılmağa çalışılırdı və təəssüflər olsun ki, bu prosesin ən böyük səbəblərindən biri də ölkədə normal idarə etmənin olmaması, ölkədə siyasi hakimiyyətin və idarə etmə institutlarının iflic vəziyyətdə qalmağı böyük rollardan birini oynayırdı və belə çətin, həssas bir dövrdə məhz AXC müsavat cütlüyünün hakimiyyətdə olması vəziyyətin daha da gərginləşməyinə səbəb olurdu və Azərbaycan xalqı həmin dövrdə böyük mənəvi psixoloji sarsıntılar yaşadı. Şükürlər olsun ki, Ulu Öndər Heydər Əliyevin hakimiyyətə gəlməsindən sonra bütün xəyanət ssenariləri sona çatdı. 4 iyun hadisələri həm də hakimiyyətin qətiyyətsizliyinin əyani sübutu idi. Çünki AXC müsavat cütlüyü dövlətçiliyi qorumaq əvəzinə ölkəni talıyır, xəyanətlərə göz yumurdu. Yalnız Heydər Əliyev faktoru bu pərakəndəliyi aradan qaldırdı. Ölkəni müstəqilliyini itirməkdən xilas etdi. Heç şübhəsiz ki, iyun hadisələri Azərbaycan tarixində bir qara səhifə kimi düşüb və burada vətəndaş qarşı durması, fəlakət, böhran, xaos və acınacaqlı proseslər davam edirdi. Yalnız güclü siyasi rəhbər, dövlətçilik baxışları olan və məhz xalqın iradəsi əsasında siyasət yürüdən Ulu Öndər xalqı böyük bəlalardan xilas elədi. Bir sözlə, Ulu Öndərin xilaskarlıq missiyası Azərbaycanı fəlakətdən qurtarıb inkişaf yoluna yönəltdi. Bugün onun siyasi kursunu layiqincə davam etdirən Prezident İlham Əliyev isə ölkəni qüdrətli dövlətə çevirib, ata vəsiyyətini yerinə yetirərək ərazi bütövlüyümüzü bərpa edib.